Bildiyiniz kimi üstümə bir dənə kusmayan qalmışdı. O da kustu, dincəldi. Nəysə, söhbət onda deyil. Bu videonu tam izləmək üçün, bu partlayış videonu tam izləmək üçün nə etmək lazımdır? Keçid eləmək lazımdır mənim YouTube kanalıma. Gəlin göstərim necə. Girirsiniz TikTok səhifəmə, profilimə və orada şapkada YouTube sözün üstünə basırsınız. Keçid eləyirsiniz birbaşa mənim YouTube kanalıma. Keçdikdən sonra abunə olursunuz. Və həmçinin bu Instagram üçün keçərlidir. Şapkada YouTube'un ssılka profili var. Girirsiniz, birbaşa YouTube'a daxil olursunuz. Və bununla da yetmirik. Demək, konkurs olacaq. Mükafat pul olacaq 50 manat. Bunun üçün nə etməlisiniz? Deyim sizə. YouTube kanalıma abunə olmalısınız. YouTube kanalıma abunə olub like qoymalısınız, paylaşmalısınız və kommentari. Maksimum paylaşmaq, kommentari. Və həftənin axırı bazar günləri qalibi canlı yayımda seçəcəm. O kimsə bir nəfər olacaq. Sən də ola bilərsən, sən də ola bilərsən, sən də ola bilərsən. Tak что bəyənin, paylaşın, partladın.